Salam, video izaha başlamadan əvvəl qeyd edeyim ki, WhatsApp qrupumun linkini videonun aşağısında yerləşdirmişəm. Aşağıdakı sözləri cədvələ uyğun qruplaşdırın. Şəxs adları, yer adları, heyvanları, verilən adlar. Yəni, düşünürəm ki, bu asandır. Deməli, biz bilirik ki, şəxs adları, yer adları, heyvanlara verilən adlar böyük hərflə yazılır. Hindistan yer adıdır, Elgün şəxs adıdır, şəxs insan deməkdir. Məslan pişiyə verilən addır, Bakı yer adıdır, Alabaş heyvanlara verilən addır, itə verilən addır, Ayla şəxs adıdır, Azərbaycan yer adıdır, Toplan heyvanlara verilən addır, Əli isə şəxs adıdır. Ümumiyyətlə, biz nəyi bilmədik? Ümumi, hamıya aid olan deməkdir. Bir var ümumi isimlər, bir də var xüsusi isimlər. Hamıya aid olan ümumi deməkdir. Məsələn, Şakir sözü hamıya aiddir. Məsəl üçün, Kərim də fərddir, Əhməd də fərddir, Leyla da fərddir və s. Baxın, burada verilib Şakird. Fərdə də, Leyla da, Toğrul da Şakirddir. Yəni, bu Şakird ümumi isimdir. Kiçik hərflə yazılır ümumi isimlər. Amma xüsusi isim olur Fəridə. Yəni, bir insana, bir şəxsə verilən ad. Leyla xüsusi isimdir, çünki insana verilən addır. Toğrul xüsusi isimdir, oğluna verilən addır. Baxın, Abidə ümumi isimdir. Amma abidələrə verilən adlar xüsusi isimdir. Abidə ümumi isimdir, kiçik hərflə yazılacaq. Amma abidələrə verilən adlar olacaq xüsusi isim və böyük hərflə yazılacaq. Eyfel xüsusi isimdir, Ateşgah xüsusi isimdir, Pizza qülləsi, yəni Pizza xüsusi isimdir. Gəlin baxaq. Aşağıdakı ümumi isimlərə aid olan xüsusi isimlər seçin. Gəlin, bunu necə yazaq? Deməli, yazırıq şəhər. Şəhər ümumi isimdir. Yəni, ümumilikdə, məsəl üçün, şəhərlər xüsusi isimlərdir. Yəni, şəhərlər ümumidir, şəhər. Amma xüsusi şəhər adları var ki, Bakı, Sumqayıt, Gəncə, virgül qoymağı unutmayaq. Gəncə xüsusi isim olduğu üçün böyük hərflə yazılır. Bunlar şəhərlərdir. Sonra müəllim. Müəllim. Məsələn, elə öz adımı yazıram. Aygün. Leyla müəllimə, məsəl üçün. Xəlil müəllim. Və s. Deməli, ümumi isimlərə xüsusi isimlər seçirik. Soyad. Soyadlar. Məsəl üçün, öz soyadımı yazıram. Mədətova və ya da ki, Kərimova, Quliyeva və s. Soyad ümumidir, amma Mədətova, Kərimova, Quliyeva xüsusidir. Sonra ölkə ad yazacaqsınız. Kənd adı, pişi adı və s. Bu şəkildə davam edəcək. Məsəl üçün, gəlin ölkə adı yazaq. Ölkə. Azərbaycan. Türkiyə. Rusiya və s. Kənd adı. Kənd ümumi isimdir. İndi bu ümumi isimə xüsusi isimlər tapaq. Uşaqlar, istəsəniz öz kəndinizin də adını yaza bilərsiniz və yaxud da ki, elə mənim burada yazdıqlarımıdır. Məsələn, Xoşbulaq kəndi, sonra Hacı, kəndi və s. Pişiyə verilən adlar Məstan,
nə bilim, ipək, yumaq və s. İtlərə verilən adlar toplan, it ümumi isimdir. Bütün itlərə biz it deyirik. Amma onların xüsusi adı olur. Toplan, alabaş, çay, kür, araz, oğlan. Oğlanlara verilən adlar mesela Əli, Əhməd, Kərim, Göl, Göygöl, Maralgöl, Qız, Aydan, Arzu, Xəyalə və s. Xüsusi isimlərin ilk hərfi həmişə böyük hərf, böyük yazılır. Baxın, görürsünüz, bunlar xüsusi isimlərdir və mən onların ilk hərfini böyük yazmışam. Hansı cümlədə aslan sözü böyük hərflə yazılmalıdır? Aha. Deməli, Seymurla Aslan Rəşidi dəstəkləyir, onu alqışlayırdılar. Bəli, əlbəttə ki, burada aslan insana verilən ad olduğu üçün böyük hərflə yazılmalıdır. Deməli, aslan sözü burada xüsusi isimdir. Seymur, Aslan, Rəşid, bunlar xüsusi isimlərdir. Qoca aslan başını pəncələrin üstünə qoyub yuxuya getdi. Deməli, birinci cümləni köçürəcəksiniz dəftərə. Hansı sözlər yerindən asılı olaraq həm böyük, həm kiçik hərflə yazılır? Baxın, ceyran insan adı bildirirsə böyük hərflə, o zaman olur ümumi isim. Əgər heyvan adı bildirirsə, ceyran kiçik hərflə yazılır. Və bu zaman olur xüsusi isim. Azərbaycan həmişə böyük hərflə yazılır. Yasəmən, qız adı bildirirsə, olur xüsusi isim, böyük hərflə yazılır. Əgər gül adıdırsa, yəni Yasəmən, kiçik hərflə yazılır və ümumi isimdir. Arzu, qız adıdırsa, xüsusi isimdir və böyük hərflə yazılır. Əgər arzu, xəyal, belə məsəl üçün nəyisə arzulamaq mənasında deyiriksə, bu ümumi isimdir, kiçik hərflə yazılır. Kür, böyük hərflə yazılır. Qafqaz böyük hərflə yazılır. Zəfər isə kişi adı bil, yəni oğlan adı bildirirsə böyük hərflə yazılır, xüsusi isim olur. Əgər kiçik, deyirəm ki, məsələn, mən yarışda zəfər qazandım. Bu zaman kiçik hərflə yazılacaq və ümumi isim olacaq. Yeni fəslə başlayırıq. Milli bayramlar. Uşaqlar, bizim özümüzün milli bayramları olduğu kimi müxtəlif ölkələrində özlərinə məxsus milli bayramlar var. Gəlin biz öyrənək ki, başqa ölkələrin milli bayramları hansılardır? Araşdırma apararkən kimdən kömək alırsınız? Bu zaman əvvəlcədən suallarınızı hazırlayırsınız mı? Uşaqlar, deyək ki, müəllim sizə bir araşdırma verib, təqdimat eləməyi tapşırıb, siz də araşdırma aparırsınız. Bu zaman kimdən kömək alırsınız? Hər halda böyük bacınızdan və ya qardaşınızdan, ananızdan, atanızdan və s. Gənc Müxbirlər Dərnəyinin üzvləri hər ay Divar qəzeti hazırlayırdılar. Qəzetin növbəti sayı Dünya Xalqlarının Adət-ənənələri adlanırdı. Gənc müxbirlər xarici ölkənin nümayəndələrindən bu mövzuda müsahibə aldılar. Baxın, bu mətnin giriş hissəsidir. Qısaca bizə burada məlumat verdi ki, deməli, Gənc Müxbirlər Dərnəyi var, orada hər ay Divar qəzeti hazırlanır. Bu dəfəki Divar qəzetinin mövzusu Dünya Xalqlarının Adət-ənənələridir və Gənc Müxbirlər də xarici ölkə nümayəndələri ilə bu mövzuda müsahibə apardılar. Müsahibə yəni söhbət deməkdir. Yəni kimdənsə gedib kimdənsə gedib söhbət edib, sual-cavab edib məlumat alırsan. Gənc müxbirlər deyəndə isə müxbir jurnalist deməkdir. Hər hansı bir televiziyada işləyən, hər hansı bir radioda işləyən jurnalistdir. Müsahibə isə həmin jurnalistin suallarını cavablayan şəxsi müsahib. Baxın, müsahibdən müsahibə alırlar. Deməli, müsahib jurnalistin suallarını cavablayan şəxs deməkdir. Hindli qonaq Sitara Mello ilə müsahibə. Salam, cənab Mello. Xoş gördük. Cənab Mello, illərdir ki Azərbaycanda yaşayırsınız. Azərbaycan xalqının hansı bayramlarını tanıyırsınız? Azərbaycanda keçirilən Novruz bayramı, Qurban bayramı mənim çox xoşuma gəlir.
Bu bayramlarda ailəyə bağlılıq, böyüklərə hörmət, imkansızlara əl tutmaq kimi gözəl xüsusiyyətlər özünü göstərir. Cənab Melo, bəs Hind xalqının hansı milli bayramları var? Hindistanda çox qədim vaxtlardan Holi bayramı qeyd edilir. Təbiətin, torpağın oyanmasını bayram edən insanlar bir-birini müxtəlif rənglərə boyurlar. Maraqlıdır, bəs rənglər paltara, dəriyə ləkə salmığı? Xeyr, çünki həmin rənglərin yağ qarışığı olmur, adi su ilə yuyan kimi təmizlənir. Bəs bu festivalda istifadə olunan rənglərin bir mənası varmı? Bəli, Holi şənliklərində istifadə olunan rənglərin hər birinin öz mənası var. Məsələn, yaşıl rəng canlanmanı, mavi rəng sakitliyi, sarı rəng isə Allaha bağlılığı ifadə edir. Cənab Melo, bizə vaxt ayırıb müsahibə verdiyiniz üçün təşəkkür edirəm. Deməli, müxbir jurnalist deməkdir. Cənab kiməsə müraciət olunarkən istifadə olunan sözdür. Hörmət mənası olaraq istifadə olunan sözdür. Festival da incəsənətin bir növü olaraq keçirilən əyləncəli tədbirdir. Məsələn, ola bilər musiqi festivalı, rəsim festivalı və s. Müsahib jurnalistə jurnalistin suallarını cavablayan şəxsdir. Baxın, bu qız, balaca qız burada müxbirdir, yəni jurnalistdir, suallar verir. Hindli şəxs isə müsahibdir, jurnalistin suallarını cavablandırır. Çindən gəlmiş rəqqasə Luli Kiangla müsahibə. Xanım Kiang, Azərbaycana xoş gəlmişsiniz. Xoş gördük, bütün Azərbaycan xalqını salamlayıram. Xanım Kiang, bilirik ki, siz tanınmış rəqqasəsiniz. Bizə qədim Çin rəqsləri haqqında məlumat verə bilərsinizmi? Şirlər rəqsi ən qədim rəqslərdən biridir. Əfsanəyə görə düşmən döyüşçüləri fillərin üzərində Çinə hücum edirlər. Bu döyüşlərdə Çinlilər böyük itki verirlər. Onda Çin sərkərdəsi deyir ki, fillərin qarşısına şirləri çıxarmaq lazımdır. Çünki şir yeganə heyvandır ki, fil ondan qorxur. Amma Çində şirlər yaşamırdı. Buna görə də hökumdarın əmri ilə parçadan çoxlu şir dərisi tikirlər. Bu, şirlərin parlaq rənglənmiş sifəti və iki dişləri var idi. Hər dəriyə iki döyüşçü girib onu hərəkətə gətirirdi. Həll edici döyüş günü yetişir. Təbillərin yorultusu altında şirlər nərildiyərək düşmən üzərinə atılırlar. Qorxmuş fillər süvariləri bellərindən ataraq qaçışırlar. Çin ordusu tam qələbə çalır. Bu hadisədən sonra təntənəli günlərdə şirlər rəqsi ifa edilir. Maraqlı müsahibə üçün sizə təşəkkür edirik. Baxın, uşaqlar bu şəkildə Çinlilər paltar hazırlayırlar və onun içinə girirlər, rəqs edirlər. Burada yenə söz var idi, süvari və təb. Süvari atlı şəxs deməkdir, yəni at üzərində olan şəxslər deyilər, lakin burada döyüşçülər filin üzərində idilər. Təbil isə zərblə işləyən musiqi alətdir, bir növ böyük nağra deməkdir. Sualları cavablandırın. Müxbirlər hansı məqsədlə xarici qonaqlardan müsahibə alırdılar? Deməli, Gənc Müxbirlər Dərnəyində hər ay bir mövzu ilə bağlı araşdırma aparılırdı və Divar qəzeti hazırlanırdı. Bu dəfəki Divar qəzetinin mövzusu da dünya xalqlarının adət ənənələri idi. Ona görə də müsahibə alırdılar. Sitaram Melo hindlilərin hansı bayramı haqqında məlumat verdi. Onların Holi şənlikləri haqqında məlumat verdi. Holi şənliklərində isə müxtəlif rənglərdən istifadə olunurdu. Deməli, deyir, Holi bayramında istifadə olunan rənglərin mənası nədir? Deməli, yaşıl rəng canlanmanı, mavi rəng sakitliyi, sarı rəng isə Allaha bağlılığı ifadə edir.
Luik Yang hansı rəqs haqqında məlumat verib? Şir rəqs haqqında. Şirlin rəqsi hansı hadisə bağlı idi? Deməli, düşmən ordusu fillər üzərində Çinə hücum edir. Çinlilər də bunun qarşısını almaq üçün şir paltarı hazırlayıb onun içinə girirdilər. Və fillər də şirdən qorxduğu üçün üzərindəki süvariləri atıb qaçmışdılar. Və bununla da artıq Çində Şirlər rəqsi adlı bayram qeyd olunur. Müxbir olsaydınız, müsahiblərə daha hansı suallar verərdiniz? Müsahiblərimiz kim idi uşaqlar? Hindli Sitaram və Çinli Kiang. Siz müxbir olsaydınız, həmin müsahiblərə hansı suallar verərdiniz? Məsələn, sual verə bilərdiniz ki, Çində və yaxud da Hindistanda daha hansı bayramlar var? Həmin bayramların da yaranması haqqında məlumat toplaya bilərdiniz. Sual verə bilərdiniz müsahiblərinizə. Araşdırma. Azərbaycan rəqslərindən biri haqqında araşdırma aparın. Məsələn, uşaqlar, cəngi rəqsimiz var, yallı rəqsimiz var, qazağı rəqsimiz var. Siz bu rəqslər haqqında, rəq daha doğrusu bunlardan birini seçib araşdırma apara bilərsiniz. Mən yallı rəqs haqqında kiçik bir məlumat oxuyacağım sizə. Yallı ən qədim rəqs növlərindən biridir. Qobustan qayalarının üzərində təsvir edilmiş əl-ələ verib rəqs edən insan şəkilləri bu rəqsin çox qədim tarixi olduğunu sübut edir. Yallı həmrəylik rəmzidir. Bu rəqsdə insanlar kollektiv sürətdə öz sevinclərini əks etdirirlər. Yal sözünün mənası cərgə, zəncir deməkdir. İştirakçılar cərgəyə düzülərək dəstə ilə rəqsi ifa edirlər. Rəqs zamanı yallıya kollektivin önündə gedən rəqqas rəhbərlik edir. Ona xalq arasında yallıbaşı deyirlər. Yallıbaşı hər bir hərəkətin bütün iştirakçılar tərəfindən eyni qaydada yerinə yetirilməsinə, rəqsin düzgün başlamasına və vaxtında sona yetməsinə nəzarət edir. Bu işdə yallıbaşıya ondan sonra gələn ikinci rəqqas, yəni muavin və dəstənin sonuncu rəqqası ayaqçı kömək edir. Yallını oynayarkən yallıbaşının və ayaqçının əlində yaylıq olmalıdır. Onlar əllərini yuxarı qaldıraraq yaylığı yellədir. Bununla da dəstənin əvvəlinin və axırının olduğunu bildirirlər.